Aha. Mənim əsas əsəbləşməyimin səbəbi odur ki, mənim oğlum leytinant olub, amma bayaq Müşfiqin, Əhmədli Müşfiqin dediyi kimi, bir əsgərə ona işgəncə verdiriblər. Ağac əlində videolar da var. Hakim də dedi ki, onlar da baxış olacaq, hamımız burada olacaqsınız. Onu da görəcəksiniz. Əsgər kimdir ki, öz zabitinə işgəncə versin, üzr istəyirəm, putulka yeritsin, ya neynəsin. Bizə o əsgərdən tutdu, ta getdi Zakir Həsənova qədər. Hər kəsin əli varsa bu tərtər hadisələrində, onların hamısının yəni məsuliyyətə cəlb olunmasını tələb edirəm. Xalqımız da bilsin ki, kim kimdir. Yəni, hər baxışda da paylaşın ki, ətrafınızı nə paylaşın ki, bugün mənim ürəyim ağrıdır kimi, sabah sizlərin də ürəyi ağrımasın. Qoy ordumuz təmizlənsin ki, təmiz, ədalətli bir ordu olsun Azərbaycanda. Çünki mən elə öz övladımdan götürürəm ki, aprel döyüşlərində, 2016-ın aprel döyüşlərində mənim oğlum Gəncədə xidmət eləyirdi o günə qədər. Öz ərzəsi ilə aprel döyüşləri başlığında gedib tərtərə aprel döyüşlərinə qoşulub. Bax, sırf elə igidlərimizi məhv eləyirlər, yox eləyirlər. Nə bilim, bir bəhanə ilə işgəncə verib, sonra bir bəhanə ilə vayenli biletini ləkəlib, işdən azad eləyirlər. Bu yazıqlar artıq, mən qoca adamım artıq, fəhləlik deyil isə bitər özümü dolandıracağım. Bu gənclər heç bir yerdə işə götürülmür artıq. Bugünkü gündə də bu izahat verənlərdən Amil Hüseynov da, mənim övladımın o vaxtı komandiri olub, bölük komandiri olub. Onun özü də orada etiraf elədi, mənim oğlumu da nəyə görə öldürüblər. Orada komanda vermişlər, bu yemək aparıb gətirdi. Həmən Marquş Hava iş... O da gəlib orada, orduda uşaqların yanında deyib ki, haqsızlıq var, işgəncə verirlər, haqsız yerə işgəncə verirlər hərbiçilərimizə. Ona görə də sırf mənim oğlumu da aparıb elə öldürüblər. Bunu da bugün keçmiş zabit, indi kapitan müharibədə, 44 günlük müharibədə şey alıb, yaralanıb, kapitan zvaniyası ilə gedib iştirak edib o döyüşdə. Bax, Amil Hüseynov. Amil Hüseynov da onun adı. O, əvvəldən də dedi ki, mənə bayırda da dedi ki, mən sənin oğlan əvvəldən dedim ki, sənin başına oyun qururlar. Atan zayıfır. Gəlsin, bir hay-küy salsın, bir haqqı tələb eləsin. Həmən vaxtıda mən gedib, yəni tərtərdə görüşmüşdüm də oğlumla. O ölümündən 40 gün qabaq. Aprelin 3-ü mən buradan tərtərə getmişdim, oğlumla görüşmüşdüm. Orada da bu silah məsələsində, yəni atmışlar mənim oğlumun üstünə, ki, güya silah uğurlanıbdır. Mənim oğlum komanda verib maxilərə. Nəsə ki, hər anı bir cür oyuna salıb, axırda da aparırdılar, Marquşavanda döyüb öldürürdülər. Təmkin Nizamoğlunu apardılar, bir neçə gündən sonra gəldilər ki, Təmkin Nizamoğlu vətənə xəyanət eləyib, ona görə öldürüblər onu. Ya, vətənə xəyanət eləyibsə nəyə görə pneumoniya adı ilə? İşgəncə verib öldürmüşsünüz, niyə pneumoniya adı ilə göndərirsiniz? Mən də sırf ona görə şübhələnmişdim, bəli, keçən ildə müraciət elədim. Baş prokurorluqdan, yəni qərar çıxdı, ekshumasiya elətdirdi, hər şeydə ortalığa çıxdı ki, həqiqətən də mənim övladımı günahsız yerə işgəncə verərək öldürüblər.